Salam dostlar. Dostlar, bax bu günləri bizə belə bir gözəl bir dənə ideal vəziyyətdə Camry gəlib. Çox super də rəngi var. Gördüyünüz kimi bu bunun VIN kodu. Deməli dostlar, 2.5 motordur, 2022-ci ildir. 13.000 mil yol gedib cəmi. 4 silindr, hibrid, sol qabaq buferlə sol krıla VIN kodunda dəymiş çıxır. Maşın ideal vəziyyətdədir. 18.500 dollardır dostlar. Maşın çox təmiz, çox gözəl. Dosta, qardaşa qismət olacaq bir maşındır. Bir dənə lüku yoxdur. Maşın ideal vəziyyətdədir dostum. Təzə kimidir. Yəni maşından təzə salondan çıxan, yəni avtomobilin qoxusu gəlir. Gördüyünüz kimi nə ximçiska, nə heç nəyə ehtiyacı yoxdur. Maşını sizə indi ətraflı göstərirəm dostum. Maşın ideal vəziyyətdədir, hibriddir. Gördüyünüz kimi. Bir dənə maşında bax burada toçkası var. Görürsən, bir dənə toçka var burada. Vəssalam. O da göz mıncığıdır, qoy qalsın. Gördüyünüz kimi maşın ideal vəziyyətdədir. Bir dənə 360 dərəcə kamerası yoxdur bunun. Hər şeyi var. İstəyən olsa səhifədə nömrəmiz var. Bu gün gəlib 9 avqust 2026 bazarımıza bu gün gəlib. Allah xeyirli eləsin.